Çin Xalq Respublikasının sədri Si Jinpingin Birləşmiş Ştatlara gözlənilən səfəri baş tutub. O, Amerika Prezidenti Joseph Biden ilə Asiya Sakit Okyan İqtisadi Əməkdaşlığı Samiti çərçivəsində San Francisco'da bir araya gəlib. Bu barədə Ağ Evin mətbuat xidməti məlumat yayıb. Görüşdə çıxış edən Si Jinping bildirib ki, iki dövlətin mədəniyyət fərqlərinə və spesifik sosial-iqtisadi inkişafına baxmayaraq, Çin-Amerika münasibətlərinin uğurlu gələcəyi var. Çin və Amerika Birləşmiş Ştatları arasındakı qarşıdurmanın bütün dünya üçün dözülməz nəticələri olacaq. Rəsmi Pekin və Vaşinqton bir-birinə hörmət göstərsələr, sülhə və qarşılıqlı faydalı əməkdaşlığa can atsalar, fikir ayrılıqlarını aradan qaldıra bilərlər. Çin heç vaxt Birləşmiş Ştatların əleyhinə olmayıb və onun daxili işlərinə qarışmayıb. Çinin Amerika Birləşmiş Ştatlarına meydan oxumaq və ona əvəz eləmək niyyəti yoxdur. Bunun əvəzinə biz əmin, açıq və firavan Amerika Birləşmiş Ştatları görməyə şadıq. Amerika Birləşmiş Ştatlarının prezidenti Joseph Biden isə çıxışında Çinli həmkarı ilə görüşünün nə qədər vacib olduğunu vurğulayıb. Üz-üzə ünsiyyəti heç nə əvəz edə bilməz. Biz bəzən bir sıra məsələlərdə razılaşmasaq da görüşlərimiz daim səmimi, açıq və faydalı olub. Mən bugünkü ünsiyyətimizi də yüksək qiymətləndirirəm. Çünki iki lider olaraq bir-birimizi aydın başa düşməyimiz və anlaşılmazlıqlardan qaçmağımız son dərəcə önəmlidir. Bizim birgə rəhbərliyimizi tələb edən kritik beynəlxalq çağırışlar var. Bu görüşdə biz ciddi irəliləyiş əldə etdik. Mən vurğulamaq istəyirəm ki, o diktatordur. Onun başçılıq etdiyi dövlət kommunizmdən idarə olunur. Bu isə bizim ideologiyamızdan tamamilə fərqlənir. Məlumat üçün bildirək ki, bu Si Jinpingin 2017-ci ildən sonra Amerikaya ilk səfəridir. O, həmin il ölkənin sabiq prezidenti Donald Trump'la görüşüb.